Exit dərsimizə başlayırıq. Burada deməli Word-la bizə tanış olan əmrlər var. Bu lent tablarında home lent tabı, insert lent tabı, yəni tanış olan pəncərələr və yaxud da ki lent tablar. Burada sətirlərdən və sütunlardan ibarətdir. Exit. Bu üzü A sütundur, B sütunudur. Amma 1, 2, 3 bu tərəfdən isə sətr üzrə gedir. Ümumilikdə xana 214 saylı xana var. Məsəl üçün, kontrol axırıncı sağa oxu vursam, XFD axırıncı xanamdır. Əgərlərim aşağı xanamdır, geri qayıtmaq üçün kontrol sol oxu vururam. Daha sonra ən axırıncı xana sətrimiz, sətr üzrə gələndə 10 üstü 20 sayda sətr var. Yəni 10 üstü 20 sayda, bax aşağı gələndə burada 1.048.576.000. Aha. Burada deməli sətirlərlə sütunların kəsişməsi rəvanə. Bax, bunu yuxarı oxla qaytarım. Sətirlərlə sütunların kəsilməsi xana adlanır. Xana. Məsəl üçün, mən hal-hazırda B3 xanasındayım. Bax, bura yazılıb B3. Bu B-dir, bu da 3-dür. B-ci sütundayam, 3-cü sətirdəyim, o deməkdir. Və keçirəm bura, bax. İndi neçənci xanadayam? Xananın adı nədir? D5. Bəli, D5. Burada B8. Bəli, B8. Yəni, bildik ki, xana nədir və necə adlanır. Məsəl üçün, C3 sətrində dayanmışam. Yazı yazmaq üçün kursoru 2 dəfə tıqqılladıram, salam yazıram. Yazdım. Aşağı sətrə keçmək üçün, bax, bəzən olur ki, aşağı sətrə keçmək olur. Nə ecəsəndə yazım. Yazdım. İstəyirəm ki, bu sözləri alt-alta yazırsın. Ona wrap texti vuracam. Bax, bir sətr xana daxilində yazılacaq. Yaxşımı? Və yaxud da bəzən olacaq, salam necəsən yazacam. Bax, məndə proqram qurmuşam, yazı yazmışam konfigurasiyadan. Ona görə bu avtomatik təkrarını gətirdi. Buradan, bax, necə Word-də table keçmişdik, cədvəl. Bu formada. Birləşmə. Bəli, bax bu formada en uzunluğunu artırırdıq. Bax o da burada var. Məsəl üçün, burada da var. Çəkdim aşağı, sətri genişləndirdim. Daha sonra burada hansı əmr var? Merge center. Word-də verticals-dir, merge, burada vertical centerdir. Bax, vurdum, mərkəzə birləşdirdi. Bax, xana böyüdü. Daha sonra yenə seçirəm. Burada sətirlər üzrə də birləşdirim. Bax, təkcə sətirləri birləşdirdi. Buranı bir dənə necə deyirlər, bax. Buradan çərçivəyə alıram. Bax, fikir versən, sətirlər üzrə birləşdirdi. Gəl birini də eləyim. Əvvəl çərçivəyə alın. Bax, çərçivəyə aldım. Daha sonra merge bunu vurdum. Bax, sətirlər üzrə birləşdirdi. Bunu da daxilini birləşdirə bilərəm. Match center ilə birləşdirə bilərəm. Bax. Bax bu formada. Yəni eynən Word-də keçdiyimiz cədvələ bənzəyir. Hə, eyni elədir. Asan. Bəli. Daha sonra mən bunun içərisində yazı yazıram. Tutalım ki, rəngini də yazıram yenə salam. Girəm salamın rəngini eləyəm qırmızı. Xananı əvvəl seçirəm, sonra bunu eləyəm qırmızı. Və yaxud da ki, bax, mən əvvəl bu xana üzründə əmr yerinə yetirmək istəyirəmsə, bax, xana yazı yazılan zaman kursor işləyir yanımsa, onda buradakı əmrləri qalından istifadə edə bilirəm, tarikdən, bolddan istəyə bilirəm, amma rəngləmədən falan hələ ki istifadə edə bilmirəm, çünki kursor burada aktivdir. Digər xanaya keçirdirəm, sonra yenidən gəlirəm bura, burada bu rənglər aktiv olur. Məsələn, deyirəm, xananın içi sarı rəngdə olsun. Bax, rənglədi, sarı rəngdə. Bəli.
Hı. Və burada da məsələn yazını döndərmək var. Bu ABC alignment. Bax yazını hal-hazırda yaxşı döndərmədi. Bu formada bax yazını döndərir. Buradan məsələn bunu belə artırım. Bax belə bu formada. Burada indi biz nə edəcəyik? Əgər burada hər hansı bir yeri silmək istəyirəm ki, bu formada seçirəm, delete bir dəfə vururam. Hər bir şey silinəcək. Bir dənə bu hissəni silmək üçün də buradan delete vuracam. Sütun üzrə vursam hamısını siləcək. Bax qaytarır əvvəlki vəziyyətini. Bunu da vururam. Delete, bax entry, column, sütun üzrə. Məsələn, burada sətrin üzrə də eləyə bilərəm. Burada sətr üzrə eləyim. Delete, entry, row. Sətr üzrə hər şeyi sil. Deyirəm, bax əvvəlki vəziyyətinə qaytardı. Bu formada təmizlədim. Neylədi? Yazı yazmaq üçün, alt-alta keçmək üçün wrap tekstdən istifadə elədik. Xanaları birləşdirmək üçün merge centerdən istifadə elədik. Düzdürmü? Başa düşdün bunları? Hamısını başa düşdüm. Elə Word oxşuyur. Bəli. İndi sənə bir dənə cədvəl atmışdım. Meyvə cədvəli. Yadındamı? Hanı indi atmısınız? Yox. Əvvəl atmışdım. Bilməm, tapım onu. Hə, onu tap. Oy. Dəqiqə. Həmən onu təkrar mənə at. Görüm qalıb. Hint qozu, badam, budur. Tapdım. Siz atın. At mənə. Sizə. Aha, attım. Bunu gətirdim Excel-ə. Bunu biraz balacalaşdıraq. Gəl indi bunu quraq. Bunu necə quracam? İstəyən xananı necə deyir, birinci seçər, sonra yəni rəngləyər burayla. Daha sonra eləyər. İstəyər cədvəli qurar, sonra seçib necə deyirlər, rəngləyər. İndi birinci mən bunu quracam. Bax, quru meyvələrin idxallı satış qiyməti haqqında məlumat. Əvvəl sayıram ki, burada neçə dənə yenə sütun var. 1, 2, 3, 4, 5, 6 dənə sütun var. 17 dənə də sətr bilirdik. Hələ ki, oraya getmirəm. Bax, burada 6 dənə sütunu seçirəm. Seçdim. 6 dənəni. Merge center'ını vurdum. Bax, birləşdirdi. Sonra malın adı hissəsində 3 dənəni yenə Word-dəki kimi birləşdirirəm. Malın kodu hissəsində yenə birləşdirirəm. Sonra nəyi var idi? Gömrük orqanları. Buranı 2 dənəni birləşdirirəm. Merge center'ını vururam. Bu hissədən də bunu 2 dənə birləşdirib merge center'ını vururam. Daha sonra bu hissəni biraz genişləndirirəm. Bax, gördün, artıq oxşuyur. Sonra bu hissədən də bax, bu 3-cü sətirdə buradır. Buranı biraz genişləndirirəm bu formada. Genişləndirdim. Əslində bura biraz daha çox geniş oldu. Amma iyi. Daha sonra burada nə var? Yaxşı olar ki, bu ikini biraz sıxlaşdıraq. Biraz sıxaq. Ki, buranı bununla da birləşdirək, bənzəsin. Bunu bu formada sıxırıq. Yuxarıdakini aşağı çəkirik ki, bax. Fikir verdin. Daha sonra məsələn malın kodu hissəsini biraz genişləndirə bilərəm. Yəni burada Word-dəki kimi limit yoxdur da, vərəq azlığı yoxdur. Genişləndirməyə yaxşı burada daha rahat eləyə bilirik.
Daha sonra burada nə var idi? Gömrük orqanı. Burada malın adı daha böyükdür. Yenə bu bax yuxarıdan. Bax Elə bilmirik, ya bilirik. bilirik. Daha Hı hı. yaxşıdır cədvəl Aha. qurması. Bax bu formada bunu elədik, genişləndirirəm. Bax malın adı hissəsin. Daha sonra buranı da istəsəm biraz beləcəni genişləndirmək və yaxud da istəyirəm ki, hamısı bircə genişlənsin. Onda yuxarıdan bu formadan seçirəm və biraz çəkirəm. Bax çəkdikdə hamısı bir yerdə eyni qədər necə deyirlər, genişlənir. Bu formada. Genişləndi. Və seçirəm. Burada neçədən 17 dənə idi. Yuxarıdakını saymıram. Gəlirəm. Burada 18 dənə var buradan. 18 dənə və bu formada gedirəm yuxarı. Seçdim. Bax. Bu formada cədvəlim alındı. Elə cədvəli öz seçdim. Və girirəm. Bax. Bu formada bunu işarələyirəm. İstəsəm buradan bunu biraz artıraram. Başa düşdün dərsim? Hə. Bu günlərin bunu quracaqsan. Eləyim onda bunu. Bəli. Videonu dayandırıram, sən qur. Aha.